Gördüğünüz kimi bura həyətidir. 30 sot torpağı var. Buradan gələndə bura obşi girəcək. Bura qardırobdur. Buradan da zala keçək. Bütün ışıqlandırma sistemi, kondisionerlərin hamısı işlək vəziyyətdədir. 400 nəfər rahat bu zala yerləşir. Bu kran da kamera kranı Şənliyevinindir. Şənliyevin üzərində verilir. Keçək indi mən sizə kuknasını, skladını da göstərim. Burada əlavə böyük bir otaqdır. Kameramanlar burada oturur. Bunun tam qabağında məclis olan günüsü, yəni soq su nə istifadə olunursa onları bura yığırlar. Buradan da bir-bir rahatçılıq üçün zala daşıyırlar. Xaladenniki, polkası, yəni hamısı var. Buradan gəldikdə isə deməli burada pasta moykası var. Gördüyünüz kimi. Deməli 100 ton yeraltı su hovuzu var. 25 ton da kırışasında su çəni var. Peçi işlək vəziyyətdədir. Gördüyünüz kimi. Buradan gəldikdə isə burada skladdır. Yəni gördüyünüz kimi xaladenlik, zat hər şey var. Sadəcə hal-hazırda işləmir deyə biraz təmizliyə ehtiyac var. Burada qaryatçısıdır. Kavatçının yeridir. Bura ofisdir.